Обращаюсь к вам в связи с кровавым варварским террористическим актом. Rusiya prezidenti Vladimir Putin Krokus'da baş verənləri qanlı hücum adlandırıb. İTV-nin Moskva müxbiri xəbər verir ki, bu barədə Rusiya başçısı xalqa müraciətində bildirib. O, martın 24-ünü milli matəm günü elan edib. Prezident hücum zamanı yaxınları həlak olan hər kəsə dərin hüzündən başsağlığı verib. Putin Moskvada və digər regionlarda əlavə antiterror tədbirlərinin tətbiq edildiyini söyləyib. Krokus'da hücum törədən 4 nəfərin hamısı saxlanılıb. Onlar Ukraynaya qaçmağa cəhd ediblər. Ukrayna tərəfində iki məlumatlara görə Krokus hücumunun iştirakçılarının sərhədi keçməsi üçün pəncərə hazırlanıb. Krokus'da hücum təşkilatçıları bir vaxtlar nasistlər kimi nümayişkaranə edam və qanlı hədə-qorxu aktı hazırlayıblar deyə Putin qeyd edib. O vurğulayıb ki, Rusiya Federasiyası Krokus'da hücum hazırlayan hər kəsi müəyyən edib cəzalandıracaq. Putin qeyd edib ki, heç kim Rusiya vətəndaşlarının birliyini sarsıda bilməz.